Nikol Paşinyan daha baş nazir olmaq istəmir. Artıq o prezident olmaq arzusundadır. Bu barədə məlumatı Ermənistanın Fakt gündəliyi qəzeti yazıb. Nəşrin məlumatına görə, Paşinyan bununla bağlı qanunni dəyişikliklərin icrasına artıq başlayıb. Qəzet belə yazır: Aydın dək konstitusiya dəyişiklikləri və xüsusilə nə prezident üsul idarəsinə keçid məsələsi gündəmlədir. Niqoy Paşinyan konstitusiyaya əlavə və dəyişiklikləri hazırlamaq üçün yeni komissiya yaratmaq qərarına gəlib. Üstəlik komissiyanın tərkibinin formalaşdırılması məsələsi ilə bağlı təkcə hüquq iqtisaimiyyəti ilə deyil, həm də sırf iqtidari yönlü siyasi qüvvələrin və ictimai sektorun təmsilçiləri ilə intensiv danışıqlar aparılır. Mənbənin məlumatına görə, planda 2022-ci ilin sonuna kimi prezident seçkilərinin keçirilməsinin mümkün olması üçün əvvəlki komissiyanın işçi təkliflərindən istifadə etməklə ən qısa zamanda dəyişikliklər layihəsinin olması nəzərdə tutulur. Əslində Qızıl Balıq nağlındakı kimi başınyan artıq baş nazir olmaq istəmir, indi də birtərəfli prezident olmaq istəyir.